Ders 11. Sənədə baxış rejimləri. Word 2003 ekranda sənədə baxmaq üçün bir neçə üsullar təklif edir. Hər bir baxış rejimi işin bu veya digər aspektində fikri cəm etməyə imkan verir. Bir baxış rejimindən digərinə keçmək üçün ya görünüş vid menüsünün müvafiq sətirlərindən və eləcə də proqramın aşağı sol küncündə yerləşən müvafiq düymələrindən istifadə etmək olar. Bu və ya digər rejimin seçilməsi sənədin tipindən və yerinə yetirilən işdən asılı olur. Qarşımızda hər hansı bir sənəddir. Üfqi sürüşdürmə zolağında adi, normal və yaxud da abıçın rejim düyməsini sıxın. Beləliklə, mətnimizin görünüşü dəyişdi. Bu rejim sənədin məzmununda fikri cəm etməyə, həmçinin verilənlərin altından xətt çəkmə, şriftin ölçüsünün və rənginin dəyişdirilməsi və s. bu kimi formatlaşdırma əməliyyatlarını yerinə yetirməyə imkan verir. Rejimi yenidən geri qaytarın, yəni vid menüsuna daxil olun və razmetka stranitsa rejimini seçin. Üfüqi sürüşdürmə zolağında Web-ün formatlaşdırılması, yəni Web Document rejimini seçin. Gördüyümüz kimi bu rejim Web səhifəsində sənədin necə görünəcəyi haqqında təsəvvür yaradır. Və əgər biz sənədi Web sənəd kimi yadda saxlamaq istəyiriksə, onda ilk növbədə sənədin görünüşünü Web Document rejiminə, yəni internet səhifəsi rejiminə dəyişmək vacibdir. Görünüş menüsundan yenidən rejimi qaytarın. Üfüqi sürüşdürmə zolağında olan Razmetka stranitsa rejimi, yəni hal-hazırda aktiv olan rejim, mürəkkəb formatlaşdırma əməliyyatlarını yerinə yetirməyə imkan verir. Qeyd etmək lazımdır ki, adətən sənədlər məhz bu rejimdə daxil edilir. Bu rejimdə sənəd çap zamanı görünəcəyi formada olur və Word proqramı kompüterə yüklənərkən avtomatik olaraq açılan rejim məhz bu rejim, yəni çap rejimi və yaxud da rusca desək, razmetka stranitsa rejimi adlanır. Üfüqi sürüşdürmə zolağında olan struktura rejim düyməsini sıxın. Gördüyümüz kimi bu rejim ayrı-ayrı səviyyələrin başlıqlarını birləşdirir və xüsusən abzas kimi daxil etdiyimiz səviyyələr ayrıca bir başlıq kimi görsənir. Bu rejimdə sadə və mürəkkəb formatlaşdırma əməliyyatlarının aparılması üçün önəmli rejimlərdən biri sayılır. Və rejimi geriyə qaytarın, yəni çap rejiminə. Bunun üçün vid menüsuna daxil olun və razmetka stranitsa sətrini seçin. Və sonuncu rejim, Word 2003-də tətbiq olunan sonuncu rejim. Vid menüsuna daxil olun, rejim çiçəyini deyilən sətri seçin. Gördüyümüz kimi bu rejim vərəqi kitab səhifəsi formasında göstərir və oxunuşu sadələşdirir. Əlbəttə, sizin sənədlərinizin sayı çoxdursa, onda kitab rejimində bunu çox rahatlıqla oxumaq olar. Kitab rejimini bağlamaq üçün, yəni oxunuş rejimini bağlamaq üçün paneldə zakrit düyməsini sıxın və beləliklə rejim yenidən çap rejiminə qayıdacaq. Hər bir rejim işin bu və digər aspektində fikri cəm etməyə imkan verir və gördüyümüz işdən asılı olaraq rejimlər dəyişdirilir. Adi halda isə çap rejimlə işləməyi üstün tutun.